İrəvanı tərk edən sonuncu Qərbi Azərbaycan türkü. O İrəvanı tərk eləmək istəmirdi. Onun evini də yandırdılar. Onu ölümlə də təhdir elədilər. Bu tarixçi alim, jurnalist, politoloq, siyasi şərhçi və tarixin bütün dönəmlərində ermənilərin türklərə qarşı düşmənçiliyini tarixi sübutlarla, dəlillərlə bütün dünya ictimaiyyətinə çatdırmaq istəyən İsrafil Məmmədovdur. İsrafil Süleymanoğlu Məmmədov 8 noyabr 1927-ci il Zəngəzur qəzası Mehri rayonunun Əmrəkar kəndində anadan olub. Orta məktəbi bitirdikdən sonra 1943-44-cü illərdə qonşu Lök kəndində müəllimlik edib. 1944-48-ci illərdə Mehri rayon Komsomol komitəsində rayon qəzeti redaksiyasında müxtəlif vəzifələrdə çalışıb. 1948-1951-ci illərdə Ermənistan Lenin Komünist Gənclər İttifaqı Mehri rayon komitəsinin birinci katibi seçilib. 1987-89-cu illərdə Ermənistan SSR Xalq Təhsil Nazirinin müavini, 1989-1990-cı illərdə isə Sovet Ermənistanı qəzetinin baş redaktoru vəzifələrini icra edib. 1971-ci ildən Ermənistan SSR əməkdar jurnalisti, 1972-ci il tarix elmlər namizədi, 1985-ci ildən Azərbaycan Yazıçılar Birliyinin üzvü, 2012-ci il Azərbaycan Respublikasının dövlət mükafatı laureatı olub. İsrafil müəllim vətənpərvər, öz millətini sevən və istidadlı tarixçi idi. Mən İsrafil müəllim özümə bir ideal bilmişəm həmişə. İsrafil müəllim elə bir şəxsiyyəti idi ki, Qərbi Azərbaycanda düşmən olan tərəfləri belə barışdırırdı. İsrafil Məmmədov tarix yaradan şəxsiyyətlərdən idi. Üstəlik tarixi yaratmaqla qalmır, həm də onu yaşadı, yazırdı. Sovet Ermənistanı qəzetində baş redaktor işlədiyi 35 illik uzun dövr ərzində o, Qərbi Azərbaycanda yaşayan vətəndaşlarımızın hüququnu müdafiə edir, onların sözcüsünə çevrilirdi. Çox zaman Ermənistan rəsmiləri ilə tək-bətək mübarizə aparırdı. Azərbaycanlıların bu ölkədə qarşılaşdığı problemləri həll etməyə çalışmaqla yanaşı, erməni xəyanətlərini çəkinmədən qələmə alırdı. İsrafil müəllimin həyat yaradıcılığında Sovet Ermənistanı qəzetində çox böyük rolu olmuşdur. Çox gözəl erməni dilini bildiyi üçün, qramatik dilində bildiyi üçün həmin o erməni mənbələrindən, tarixi mənbələrdən istifadə edib, dövlət Azərbaycanın, Qərbi Azərbaycana aid olan, maraqlarımıza uyğun olan bütün o tərcümələri eləyirdi. Bir oğlun atası haqqında söyləməkləri biraz çətin alınır. Atam mənim xatirəmdə bir ali ziyalı bir adam olubdu. Heç kimə pisliyə eləməyibdi. Çalışıbdı hamıya əl uzatsın. Kim müraciət eləyibdi, heç kimi o müraciətinə etiraz eləməyibdi. Günlərin bir günündə redaksiyada o vaxt işləyirdi. Sovet Ermənistanı qəzetinin redaktorunun müavini idi. Mən də getmişdim yanına. Gördüm, Ermənistanın indi yadımda deyil hansı rayonundan bir kəs gəlmişdi. Bir adi bir vətəndaş idi. Nə isə bir müraciətlə gəlmişdi. Atam dedi ki, narahat olma, get, hər şey yaxşı olacaq belə. Sonra mən evdə hiss eləyirdim hansı həyəcanları o keçirir, onun o xahişini yetirmək üçün. Çöndüm atama, dedim ki, ay ata, bax belə çətindir, sən niyə ona söz verdin ki, bu yerinə yetirəcəksən də. Onda çöndü mənə bir dənə söz dedi, indiyənə qədər belə qulağımda cingildəyir, necə deyirlər. Dedi ki, sən hələ balacaqsan, sən başa düşmürsən. İrəvanda da elə birinci dəfə ondan tanışlığım necə oldu? Orada bir, bilirsiniz ki, uşaq bağçası var idi və İsrafil müəllim təhsil nazirinin müavini idi. Həmin o uşaq bağçasını çox o qrup var idi, Azərbaycan qrupu var idi. O da mənim anam da işləyirdi həmin o qrupda. 88-ə qədər çalışdı ki, o qrupu orada saxlasın. Çünki dəfələrlə oranı bağlamaq istəyiblər. Və mən məcbur qaldım artıq Azərbaycanlıları düşünərək, Azərbaycan uşaqlarını düşünərək bildim və evimizə çox yaxın olan Təhsil Nazirliyinə getdim və birinci dəfə İsrafil müəllimlə orada görüşdüm. Və orada, bax, bu söhbətləri orada etdim ki, bu artıq sıxışdırmaq deməkdir, nə qədər olar və hətta orada bir məsələ də var idi ki, deyək ki, həmin qrupa bir tərbiyyəçi də gətirirlər, hansı ki, erməni dilində daha çox danışırdı ki, uşaqlar daha çox erməni dilinə öyrənsinlər. Və İsrafil müəllim birinci dəfə məni orada görəndən sonra
dedi ki sən belə bir məsələni qaldırmısan və belə səni çox belə bir rusların sözü var, çox bayvoy adamsan sən. Dedim Sırafil müəllim, mən düşünürəm ki, hər birimiz gərək bir məsələ ilə məşğul olaq. Bu ona Sovetin kəskin qılıncı altında ermənilərin məkirli siyasətinin, onların qərəzli münasibətinin bədəlini ödəmək sayəsində baş tuta bilirdi. Azərbaycan üçün böyük tarixi əhəmiyyət kəsb edən tarixi mənbələri müxtəlif dillərdə tərcümə etməsi təbii ki, onlara xoş gəlmirdi. Birinci Dünya Müharibəsində müəllim kimi fəaliyyət göstərən İsrafil Məmmədov ermənilərin fitnə fəsadını çox yaxşı bilirdi. Elə ermənilər də rus və erməni dilini mükəmməl bilən və bütün tarixi faktlardan xəbərdar olan İsrafil Məmmədova sən çox yaxşı bilicisən, amma heyf ki, türksən deyirdilər. O erməni dilini çox gözəl bilirdi, hətta ermənilərin o əski dili qrabar lezu deyirlər, o dili də o gözəl bilirdi və burada biz İsrafil müəllimlə hər görüşəndə o mən görürdüm ki, bu insanın doğrudan da bəlkə bütün hissəsi, bütün ürəyi İrəvandadır. Bir gün mətbəyə gedəndə, mətbədə Linaçit deyilən bir yer vardı. Qapıdan girəndə birdən gördüm, bir xanım yaxınlaşdı mənə. Dedi ki, sən türksən? Dedim, bəli, türksən. Dedim, niyə belə soruşdun? Və hamı bilir, hamı tanıyır. Dedi ki, səni görəndə ürəyim bulanır. Ertəsi günə isə yenə mətbəyə getdim, söz verdiyim kimin başqa bir yoldan gəlmişdim. Oradan çıxanda birdən həmin qadın yenə qarşıma çıxdı. Bəs sən hələ buradasan, mən də gördüm təkikdə, qorxulu bir şey yoxdur. Dedim, bir dəqiqə mən sənə başa salım nədir, nə deyil. Bunu deyəndə başqa bir oğlan yendi aşağı. Xanım çöndü birbaşa buna ki, görürsən, türkdür, getmir buradan. Bunu deyəndə oğlan çöndü mənim üstümə gəlməyə. Mən də o vaxt idmanla məşğul idim. İndi biraz özümü müdafiə elə bilirdim. İstəyirdi qarnından vursun, alınmadı. Başqa bir oğlan çıxdı, bunu araladı bizi. Qalxdım atamın yanına, dedim atada qalmaq mümkün deyil burada. İsrafil müəllimin demək olar ki, təhsil həm təhsildə, həm mədəniyyətdə, həm siyasi proseslərdə İrəvanda və Qərbi Azərbaycanda çox böyük rolu olubdur. 1968-ci il İrəvan və İsrafil Məmmədovun evi. Qərbi Azərbaycan üçün, onun tarixi üçün misilsiz xidmətlər göstərən İsrafil Məmmədovun bu xidmətlərindən ermənilər hiddətlənir və onun evini partladırlar. Xoşbəxtlikdən bu terror aktı nəticəsində evdə heç kim olmur və xəsarət alan da olmur. Şiddik ki, İsrafil müəllimin evinə hətta bomba qoyublar və o partlayış orada olmuşdu, çox həyəcan çəkdi. Mən o vaxt deməli, ikinci və yaxud üçüncü sinifdə oxuyurdum. Səhər tezdən birdən gördüm ki, bir gürültü baş verdi və gözümü açdım, elə bir yuxudaydım. Elə bir yuxu görürəm, amma evin içi dumanın içində idi. Deməli, toz qalxmışdı belə. Sonra gördüm, bacım gəldi mənim yanıma, mən də getdim ora, gördüm ki, ora aləm qarışıbdı bir-birinə. Deməli, atam, anamla yatdığı yerdə başlarının üstündən daş düşmüşdü. Partlayış elə güclü olmuşdu ki, təsəvvür eləyin, orada tuf daşlar deyirlər də, təqribən belə daş idi. O, yuxarıdan partlayış elə olmuşdu ki, yuxarıdan getmişdi, o bir divara dəymişdi və düşmüşdü yerə. Bir az azca olsaydı orada o partlama maddəsi, partlayış maddəsi düz başlarına düşəcəkdi. Amma düzgün hesablanmamışdılar. Ölüm hadisəsi də ola bilərdi, Allah eləməsin, Allah bizi qorudu o vaxt. Necə qovuldu? O boyda təhsil nazirinin muavini olsun və elə bir vəziyyətdə, elə sıxışdırılaraq və bomba ilə təsəvvür edin, bu nə deməkdir? Onu qorxutmaq ki, hələ yaxşıdır ki, xilas oluna bilmişdi. İsrafil müəllim həmişə bax, o türkçülük sözünü istifadə edirdi. Ona görə də onlar, bax, bu, məsələn, bilirsiniz ki, onlar da bizə həmişə türk deyiblər, heç bir vaxt Azərbaycanlı sözünü deməyiblər. Bax, bu ehtiyat ondan da gəlirdi ki, İsrafil müəllimi bax, belə bir mənəvi təcavüz göstərsinlər ki, o bir dəfəlik oradan çıxsın. Amma necə edək ki, o ailəni biz qorxuya salaq?
Bax, ona etdilər. Bomba qoymaq nə deməkdir, bilirsiniz, dedim də. İsrafil müəllimin ailəsinə qarşı baskılar başlandı, evinə hücumlar oldu, belə hətta evinin qapısının belə yandırılmasına qədər, şüşələrinin sındırılmasına, pəncərələrinin sındırılmasına qədər, bax, bu iyrənc addımları atmağa başladılar. Bu da artıq getdikcə İsrafil müəllimin və onun ailəsinin taleyinin və gələcəyinin hansı təhlükələr altında, təhdidlər altında qalması məsələsinin həll olunurdu. Araşdırma başlandı. Bir neçə gündən sonra belə bir məlumat yaydılar ki, güya qonşunun qızını kimsə vurulubdu, oğlan. Ona rədd sözü veriblər. Ona görə o bu addımla istəyirdi ki, nəyisə bir şey qazansın. Hadisə belə olmayıb, ağ yalandı. Çünki mən özüm o hadisənin içindəydim və eşitdiklərimi sizə söyləmək istəyirəm. O da nədən ibarətdir? Elə həmin partlayış günü hərbçilərdən birini gətirmişdilər ki, orada baxsın, görsün, partlamadır, nədir, nə deyil. O baxdı, orada deməli simlərə baxdı, şey elədi, dedi ki, belə simlər yalnız hərbi hissələrdə istifadə olunur. Oğlan isə kino teatrında operator işləyirdi. Aydın məsələdir ki, ona, o simlər onun əlində ola bilməzdi. Deməli, bu hansısa bir qurum bunu təşkil eləmişdi. Bir neçə vaxt keçəndən sonra KFB-nin işçiləri, mən evi təmizləyib eləyirdim. Deməli, o zibilləri yığıb, aparıb harasa tökmüşdüm. Mənə müraciət elədilər ki, gəl göstər görək, hara atmışsan onları. Apardım, göstərdim, eşələndilər orada, qəlpələr tapdılar. Yəni, hətta qəlpələr olmuşdu onun içində. Buna görə bu 100% təşkil olunmuş məsələ idi. O zaman Erməni-Azərbaycan münaqişəsinin qızğın çağında, köç başlayanda İsrafil Məmmədov 18 yaşlı dünyasını dəyişmiş oğlunun məzarını belə düşünmədən ancaq arxivi üçün narahat olur. Və mən arxivimi götürməmiş heç ara getməyəcəm deyir. Və onun bu arxivi kitablar, sənədlər qarışıq 1000 kilograma yaxın imiş. Bütün bunlar onun uzun müddət tədqiq etdiyi danılmaz faktlar idi. Deməli, İsrafil müəllimin hələ görələcəyi işlər çox idi İrəvanda. Bunlardan biri də İrəvandakı Qərb Azərbaycanlıların çox böyük sayda arxivləri idi ki, bunları Azərbaycana gətirmək lazım idi. Bunlar, siz təsəvvür edin ki, Qatarın 3 dənə vaqonu lazım idi ki, bütövlə o arxiv sənədləri Azərbaycana gətirsin. Ona görə də İsrafil müəllim bir çox azərbaycanlılardan demək olar ki, müəyyən qədər geç çıxdığı üçün artıq ermənilər bunu bilirdilər. Və xüsusən də ola bilirdilər ki, İsrafil müəllimin Qərb Azərbaycanlıların içərisində hansı nüfuza sahibdir, sözünün, elə deyək də, kəsərinin olmasını bilirdilər. Ona görə çalışırdılar ki, daha çox İsrafil müəllimi sıxsınlar ki, onun əlindəki olan tövlü o materialları, o arxivləri İsrafil müəllim Azərbaycana gətirib çatdıra bilməsin. İsrafil müəllim, mən deyərdim, yeganə insandır ki, orada erməni arxivlərində tam sənədlərlə işləmiş və o sənədləri də hətta bəzilərini İrəvan torpağımız, tariximiz, taleyim belə bir kitabda siz onu görərsiniz. Yəni, erməniləri o doğrudan da, onlar bilirdi ki, çox savadlı, ermənilərin bütün o tarixini bilən insan, ki, ermənilər necə gəlib ora, necə hansı tarixi abidələrin yox olması orada olubdur və arxivlərdə işləyən, bir də ki, təhsil nazirinin müavini olaraq o nə qədər dəstək göstərirdi həmin təhsilə. Məktəblər regionlarda, bizim orada bilirsiniz ki, İrəvanda məktəblərimiz olub, iki məktəbimiz olub, texnikum olub, pedagoji, deməli, institutu Azərbaycan bölməsi olub. Ona görə İsrafil müəllim onlar üçün daha çox, elə bir ki, ehtiyatlanırdılar ki, bu günləri İsrafil müəllimin daha çox onlar barədə məlumatları var. Çox zamanlar vaxtını keçiribdi, deməli, məxvi sektor var idi kitabxanalarda. O kitabxanalarda vaxtını keçiribdi. Hətta öz vaxtı olmayanda məni də göndərirdi ora. Mən gedib o arxivdəki göstərirdi artıq. Harada nə var, nə yazılıbdır, nədir, onu köçür gətirmənə mən gedib onları eləyirdim. Rus və erməni dilində etdiyi tərcümələri onun ədəbi yaradıcılığını geniş şaxələndirir. Sovet dövründə yazdığı həqiqətlər o zamanlar böyük cəsarət tələb edirdi.
O yazırdı. Vaxtilə bu yerler Oğuz Türklərinin olub, burada ermənilər yaşamayıb, ermənilər sonradan gəlib. Erməni aşıqlarının Azərbaycanca oxumasını, hətta Sayad Novanın Azərbaycan olmasını da qeyd edirdi. Səyyad onun adı, Nov isə kiçik bulaq anlamında onun təxəllüsüdür deyirdi. Təbii ki, bu iddia və fakt o dövrün erməni mövqeyini dəstəkləmirdi. Atam eyni vaxtda iki vəzifə icra edirdi Ermənistanda. Həm Təhsil Nazirinin mavini, eyni zamanda Sovet Ermənistanın qazetinin redaktoruydu. Təhsil Nazirinin mavini işləyən dövrdə orada da çoxlu hücumlar olmuşdu. Hətta bir gün gəldim, gördüm ki, otağının qabağında lövhəsini vurub qırıblar. Qazetdə işləyəndə isə bizə qalmışdıq iki nəfər. Niyə iki nəfər? İndi sizə bir dənə məktub göstərim. Bu, Sovet Ermənistanı qazetinin atamdan əvvəlki redaktoru, rəhmətli Zərbəli Qurbanov yazmışdı bunu. Məktub bundan ibarət idi ki, hadisələr başlayanda təzyiqlər çox olubdu deməli, redaksiyanın işçilərinə və ona görə onlar məcbur olublar tərk eləməyə Azərbaycanı. Bir neçəsində təzyiqlər o qədər şiddətli olubdu ki, hətta qaçıb gediblər belə. Ona görə məsələ qaldırır Mərkəzi Komitənin, qazetdə Mərkəzi Komitənin orqanı idi. Məsələ qaldırır ki, bu şəraitdə işləmək mümkün deyil. İsrafil müəllim düşünürəm ki, çox arzu edərdi ki, tezliklə Qərb Azərbaycana qayıtsın. Çünki İrəvanda gənc yaşlarında itirdiyi oğlunun məzarı qalmışdı. Hər zaman çalışırdı ki, tez bu məsələlər həll olunsun, özünü qovuşdursun İrəvanda qalmış o oğlunun yanına. Son bu Qarabağ hadisələri başlayanda evdə oturmuşduq, deyəsən, yanılmıramsa yanvarın 13-ü idi. 90-cı ilin yanvarın 13-ü. Televiziyada artıq başlayıblar cəmaatı qaldırmağa ki, Qarabağ belədir, türklər belədir, bizi vururlar, qırırlar, döyürlər, elə belə qalxın ayağa. Biz başa düşdük ki, bu sonuncu andı orada. Biz də ora qalmışdıq, nəyə görə qalmışdıq? Rəhmətli qardaşımın qəbri var idi. Çalışırdıq onu köçürək bura, sonra çıxartdıq bura. O da nəsib olmadı. Bu vaxt da başladıq şeyləməyə, evdəki əşyaları yığmağa eləməyə. Başa düşdük ki, də mümkün deyil. Birdən telefon çaldı. Mən götürdüm, biri ermənicə mənə dedi ki, İsrafil sənsən? Dedim, yox, oğludur. Dedi, İsrafilə deyin, bu gecə evdə qalmasın. Mən də dedim, kimdir danışan? Telefonun o tayından hiss elədim ki, biraz tutuldular. Sonra dedilər ki, polisdəndir, yəni milisiyadandır, zəng vururlar. Dedi, məsləhət görürəm, bu gecə qalmayasınız evdə. Atama deyirik ki, gəl bir şey eləyək də. Bilmirik, nə olacaq? Dedi, yox, siz narahat olmayın. Onlar gələrlər bura, mən onları çağıraram, danışarlarım onlarla, onlar başa düşüb gedərlər. Deyirəm, hayatı, artıq bu, o həddi keçibdir, o alınmayan bir şeydir. Saat 6-7 olardı, birdən gördüm qapını döyürlər. Qapını döyürlər, qapını getdim, açdım, gördüm redaksiyamızda Miskərov adlı bir dənə şəxs işləyirdi, özü də biraz invalid adam idi. Onun qızı Elza xanım. Elza xanım saçları zadı bir təyər olmuş, belə tökülmüş, girdi evə ağlaya-ağlaya. Deyirəm, ay qız, nə olubdur? Deyir, nə bədə evdə qalasız, deyir. Hücum elədilər bizim evə. Atamı baxmayaraq ki, invalid adamdır, götürdülər, bir tulladırlar pilləkənlərlə, belə getdi, elə bir şey, fırlana düşdü çölə. Bəs necə oldu deyir, hamını yığdılar, apardılar, Mergelyan İnstitutu var idi ora. Və gəl otur, bir görək, nə eləyirik, nə eləmirik, deyir, yox, mən gedin, uşaqlarım oradadır, görüm uşaqlar necədir. Dedim, ay qız, getmə. Qal bizdə, yəni atam da müraciət elədi ona ki, qalsın bizdə bir təyər bir çıxış yolu tapaq.
Kız eşitmedi, bir çıktı gitti. Elza Hanım kalmıştı Yerevan'da ve onu öldürüpler. Sonra onun kardeşi gelmişti, köçmüştü Bakı'ya. Bakı'dan bir de kayıtmıştı onun arkasınca. Onu da orada öldürmüşler. Yani iki nəfərin mən 100% öldüğünü bilirəm ki, o belədir. Uşaqları da burada. Evdə hansı paltarla ki vardı, o paltarlarla yendik qonşunun evinə. Birdən gördük ki, yuxarıda biz qaldığımız mərtəbədə yaman belə səs-küy qalxıbdı. Və mən getdim qapıdan eşitməyə, gördüm ki, 10-15 nəfər o başlarında belə şeylər, qara abadok deyirlər, ondan bağlanmış. Onlar da, onları Yerevanda smertniki, yəni fədai kimin qələmə verirlər də. Onlar hücum eləmişlər bizim evə. Bizi Yerevandan ayın 19-undan çıxardırdılar. Vəziyyət çox gərgin idi. Hər yerdə bizi məhv eləyə bilərdilər. Ona görə böyük bir əməliyyat tərtib olunmuşdu. Yerevandan Sevan'a qədər, yəni Göyçəyə qədər bizi bir maşınla apardılar. Sevan'dan Göyçədən İcivan'a qədər başqa bir maşınla, oradan bizi ötürdülər Qazaxa. Orada biz deməli son nəfəsimizi aldıq ki, dedik, qutardıq bundan. Bütün bu yaşananlar təbii ki, İsrafil Məmmədovun səhhətinə də ağır izlər buraxır. Bakıya sığındıqdan sonra 4 qaçqın ailəsi ilə bir mənzildə yaşayan alim dəfələrlə infarkt keçirir. Görmə qabiliyyətinin 80%-ni itirir. Özünün dediyinə görə onun ürəyini paramparça edən yurd riskili yaşaması onu rahat buraxmırdı. Doğma yurduna dönmədən həyatla vidalaşmaq istəməyən alim nə yazıq ki, bu riskini də özü ilə son mənzilə apardı. Çox böyük arzuları var idi Sırafil müəllimin. Hər zaman ürəyi İrəvanla, Qərb Azərbaycanla döyünürdü, Qarabağla döyünürdü. Nə qədən əzab çəkirdi, onu biz görürdük. İrəvanı qədim Türk şəhəri, Oğuz məskəni, bənzərsiz mədəniyyət mərkəzi adlandıran Sırafil Məmmədov, qəribçilik taleyini diz çöküb pərvazına çıxmaq istədiyim şəhəri yaşadanlara ürəkdən payım olsaydı əsirgəməzdim deyir. O əsasən türkçülüyü vurğuluyor. Çünki doğrudan da orada yaşayan azərbaycanlılar əsl, mən sizə deyim ki, Azəri türkləri idi. Və onların o istərsə təhsili, istərsə tarixi abidəsi, istərsə mədəniyyətini İsrafil müəllim həmişə bax o türkçülük sözünü istifadə edirdi. Onun erməni dilində minlərlə məqaləsi Azərbaycan radiosunda səsləndirilmişdi. 1991-ci ildən Azərbaycan Dövlət Teleradio Verilişləri şirkətində Erməni redaksiyasının müdiri olan alimin bu əzimkar fəaliyyəti Azərbaycan Respublikası Prezidenti İlham Əliyev cənabları tərəfindən təqdirlə qarşılanmışdı. Cənab Prezidentin 25 may 2012-ci il tarixli sərəncamı ilə İsrafil Məmmədov Azərbaycan Respublikasının elm sahəsində ən yüksək dövlət mükafatına layiq görülmüşdü. Hər bir orada yaşayan insan, hər biri bilir ki, İsrafil Məmmədov həqiqətən Azərbaycanlıların həm mənəviyyatını, həm tarixini, həm onun mədəniyyətini, təhsilində çox böyük rol olubdur. Beləliklə, tarixçi alim, peşəkar jurnalist, siyasi şərhçi və gözəl politoloq İsrafil Məmmədov Qərbi Azərbaycan tarixini yazaraq özü də bir tarixə döndü, həm də şərəfli tarixə.